İşğalçı Rus ordusunun tərkibində döyüşən kadrovçuların Kherson vilayətində yerləşən bazasından sonuncu görüntüləri yayılıb. Baza ərazisindən sosial şəbəkələrdə etdikləri bu paylaşım onların yerini müəyyən etməyə və dəqiq zərbə endirməyə yardım edib. Qeyd edək ki, məktəb binasında yerləşən bazaya artilleriya zərbəsi nəticəsində 40 kadrovçu məhv edilib, 60-ı yaralanıb. Zərbədən az əvvəl edilən həmin paylaşımı təqdim edirik. Ne var? Sonra abi sen o kadar değil. Ben sen kolay bir iş var. Sen o yok. Sen o ya. Sen o ya. Sen o ya. Ne ya? Da gitti yok o zaman. Ne zaten koç. Ne zor oluyor? Ne zor var? Bin zor var. Bu sen. Avola kok kok avola. Why are you watching your career? No matter. It's super or don't tell this look and it's look on. Beer be a spot. Make it a bush. Well, I